Muğam Azərbaycanın milli sərvətidir. Muğam Azərbaycan xalqının qədim və zəngin mədəniyyətinin ən parlaq nümunəsidir. Muğam Azərbaycan xalqının yaşatdığı inci, Muğam Azərbaycan xalqını yaşadan incidir. Bugünkü həmsöhbətimiz də uşaq vaxtlarından belə muğam məclislərinin şahidi olub. İçəri şəhərdə görkəmli tarzən Bəhram Mansurovun evində tez-tez ekspromt muğam məclisləri düzənlənirdi. Və bir uşaq bu məclislərin daimi iştirakçısı idi. Həmin uşaq böyüyüb Azərbaycanın xalq artisti, bəstəkarımız Eldar Mansurov olub. Eldar müəllim, xoş gördük sizi. Təşəkkür edirik ki, dəvətimizi qəbul elədiniz. Bu dəvəti qəbul edə mümkündür mənim gözümüzdə. Eldar müəllim, yəqin ki, o mühitdə böyüyən uşaq musiqiçi, bəstəkar olmağa məhkum idi. Heç düşünmüsünüzmü ki, tutaq ki, başqa mühitdə böyüsəydiniz, uşaqlıqdan o musiqinin sehri altına, musiqinin hipnozu altına düşməsəydiniz, taliyiniz başqa cür ola bilərdi? Mən bir dənə şeyim ki, məsələn, keçmiş zamanlarda hələ, məsələn, dəvərə baxanda ailələrə, nəsillərə həmişə evladlar atalarının işlərini davam edirlər. Yəni ki, bir nesildən nesilə həmin o sənət keçib gedib. Bu heç də həmişə uğurlu alınmırdı axı? Yəni ki, bir sənətərdi, bu nesilcə gedirdilər hamısı bir məsələn. Amma ki, istedad deyiləsi başqa şey var da. Yəni ki, bu istedad ondan irəli gəldi ki, bizim özümüzdə asılıdır. Allah talan verdiyi baydır. Mən məsələn deyərdim ki, istedad söhbəti gedirsə, Allah Teala bir də Mansurovları bəxşiş verib bu istedadı. Çünki baxıram bizim nəsildə hər deməli dövrdə, məsələn mənim ulu babamın vaxtında, yəni ki, Məşədi Məlik olub belə bir mecenat, varlı adam olub çay şəhərdə, musiqini, poeziyanı çox sevib və ilk dəfə Bakıda muğam məclislərdir. Məsələn, Məşədi Məlik Bey yaradıcısı olub babunun. Deməli, birinci dəfə Bakı muğam məclislərdir, həm bu Məşədi Məlik. 18 yaşında, 1863-cü ildə İçəri şəhərdəki indi deməli, həmin ünvan gedir Böyük Qala küçəsi 5, həmin o yerdə başqa bir qədim bina vardı. Həmin o evdə Bakıda muğam məclisləri keçirildi. Bu oyuna bağlı. Sonra onun evladları, məsələn, mənim babam Məşəd Süleyman Bey Bakı muğam məclislərinin atasından sonra Bakı muğam məclislərinin rəhbəri oldu Məşəd Süleyman Bey. Uşaq vaxtında o musiqi, o muğam məclislərində iştirakınızı necə xatırlayırsınız? Yəni, xatırınıza necə qalıb o günlər? Atam danışırdı öz məclislər, yəni ki, atam uşaq olanda məclislərdə necə iştirak edib, görür və məsələn, o məclislərdə görsəm, atam dedi ki, kiçik uşaqdım, məsələn, mən deyərdim qapının yanında, qulaq asırdım, dinləyirdim, məsələn, böyük sazəndələr, böyük xanəndələr nələr danışırlar, necə danışırlar. Bizim vaxtımızda biz də demirdik ki, qapının yanında dayanırdıq, baxırdıq. Məsələn, evimizə gəlib gedirdilər çox adamlar. Xan Şuşinski idi, Seyid Şuşinski, Yavər Kərəntərli, Əlifət Sadıxov, sonra Qurban Primov. Bax, beləcəyə ilə mənə də gəlir ki, bugün mən də çalışıram öz atamdan eşitdiklərimi, gördüklərimi və onları yavaş istəyirəm öz uşaqlarımı, öz evlatlarımı çatdırım. Eldar müəllim, siz bir bəstəkar kimi Bakının hansı musiqi ilə assosiasiya edərdiniz? Bakıda gəzərkən, Bakıda memarlıq abidələrini, binalarını seyr edərkən daha çox hansı musiqi stilinə oxşadırsınız Bakını? Yəni, daha çox hansı musiqi stili uyğundur bu memarlığa, bu Bakının quruluşuna? Məsələn, açıq deyim sizə, əgər keçmiş zamanları qayıtsaydı, ancaq sırf muğamla, mən deyərdim ki, daha çox Səgah muğamına yaxın olardı Bakı, çünki oradan biraz yalqız görünürdü. Yəni ki, bir balaca mənə gəlir ki, kövrək şəhər kimi görünürdü. Yəni ki, çox sadə idi. İndi baxıram, məsələn, mən deyərdim ki, rast hal-hazırda Çargah Mahur indi və yaxud rast muğamına bənziyir. Çünki çox möhtəşəm, çox belə
doğrudan gözəl şəhər. Yəni ki, səgahlıq nəsə hərdən bir axşamlar səgah muğamı səndə. Mən deyəm ki, bu arxitektura, Bakı arxitektura səgah muğamına hərdən gecələr mən deyərdim ki, bənziyir. Amma ki, ümumən Bakını mən deyərdim ki, həm renesans var burada, həm gotika, nə deyirsiniz, bütün üslublar hamısı burada özünə yer alıblar. Məsələn, elə bir zaman olur ki, mən deyərdim ki, təkcə muğam yox, deyərdim, Avropa musiqi, yəni janrlarla da lazım olur. Məsələn, mən elə binalar var ki, məsələn, o binalara baxanda, məsələn, mən istəyərdim, eşidim, sırf təmiz muğam yox, məsələn, tarif aslında. Fikrət Əmirov, məsələn, elə deyir, məsələn, yazdığı simfonik muğam şəklində, məsələn. Məsələn, deyərdim, mən bu Qız Qalasına gəldirəm, bir vaxt görsən, baxırsan, təkcə kəmançağı və yaxud tarın ifasında eşidib, yəni baxa bilərsiniz ona. Bir də var ki, simfonik muğam, məsələn, Fikrət Əmirov, Kürdov şarısıdır. Eldar müəllim, bəs, bax, son dövrlər Bakıda bir-birindən gözəl, bir-birindən möhtəşəm, modern üslublu, dəbdəbəli binalar inşa olunur. Bu, müasir binalara necə münasibət bəsləyirsiniz? Onlara baxanda hansı musiqi haqqında fikirləşirsiniz? Bayaq qeyd elədiyim kimi, hər binanın, hər fəsil kimi öz xüsusiyyəti var. Müasir bina, məsələn, bu cürə şüşədən və dəmirdən tikilmiş bina, mərmər, bu cürə baxıram. Bunlar mən deyərdim ki, 20-ci əsrin əvvəllərində bir növ dodekafoni musiqisi vardı. Yəni, əgər keçmişdə daha çox, məsələn, də melodik musiqiyə verilirdi üstünlük, sonradan başlandı verilmək avantqard musiqiyə, deyərdim ki, bir bazı ekspresiyonist bir musiqiyə həvəs verilirdi. Mən, məsələn, bu binalarda o melodizmi görmürəm. Bu binaları mən ancaq baxıram bir növ avantqard kimi, həm də ekspresiyonizm, yəni, təxəyyül. Çünki daha çox effektə bənziyir bu, yəni ki, effekt musiqisi var, ya effekt janrı var. Yəni, effektlərdən ibarət olan bir musiqiyə bənzər bir şeyə oxşadıram. Yəni ki, bu binalarla o musiqilər, o fason musiqilər daha çox bir-birinə tutar. Mən də o bir növbəti sualımı bu məcraya gətirmək istəyirdim ki, bəs müasir mədəniyyətdə müasir musiqi, yeni yaranan musiqi janrlarına, bu müxtəlif janrların sintezinə necə baxırsınız? Çox yaxşı, mən özüm sintezlə məşğul olduram, yəni ki, əgər eşitmişsə, mənim Bəhrənnamə layihəm var, məsələn, rock musiqisi ilə muğamı çalışmışam, sintez edeyim. Bu günləri biz baxırıq, Bakının, məsələn, doğrudan arxitekturasında çox gözəl binalar var. Həm baxırsan, məsələn, qədim binada yanında görsən ki, az qalıb ona yapışıq, yəni müasir bir bina. Elə götürək bizim, məsələn, Dövlət Musiqi Akademiyasını. Məsələn, qədim binada arxa tərəfində caz mərkəzi yerləşir, yəni o müasir üslubda dikilmiş binadır. İlk növbədə baxanda, yəni ki, tanımayadan baxanda, məsələn, o saat deyir ki, gözə, məsələn, o saat deyir ki, ayrı-ayrı şeyləri yapışdırıblar. Amma bir də görsən ki, elə bir binalar var Bakıda, məsələn, də onları bu günləri işləyiblər, yəni ki, qədim üslubda. Yəni, şəhərin özünün öz arxitekturası ansambli olmalıdır. O anısı, məsələn, bizim həm bu Aznəft meydanı deyirəsi bir yerdə, bax, bu yeni oteldə tikilib, yəni ki, ondan bir balacı bu tərəfdə Heydər Əliyev mərkəzidir. Yəni ki, bunlar keçmiş Aznəftin binası. Hamısı, sən mənə gəlir ki, gələn adam deməz ki, bunlar hansı təzədir, hansı köynədir. Bunlar hamısı, demək istəyirəm ki, bir ansambl şəklində tikiliblər bu binalar. Yəni ki, mənə gəl ki, o formanı saxlamaq lazımdır. Müasir tikintilər üçün mənə gəl ki, onlar ayrıcı bir yer olmalıdır. Onlar, məsələn, klasik tikililərlə mənə gəl qarışdırmaq lazımdır. Məsələn, operanın yanında... Böyle bunun özü sintez deyilmi? Müxtəlif janrların sintezi tutar ki, musiqidə olursa niyə mimarlıqda olmasın? Məsələn, qara pəncəkdə bir də bilsən sintez özünə olan şeydir. Dikişlər bilinməməlidir. Dikiş bilinməməlidir, o elə bir-birinin içində daxil olmalıdır, bilinməlidir. Amma ki, bu biz deyə bənziyir. Ağ köynəyi qara, məsələn, sapla dikirsən və yaxud qara pəncəyi ağ sapla dikirsən, o saat gözə deyir, məsələn, bunlar. Amma o tikirlər bilinməyəndə,
heç mesela Fikret Tamirov simfonik muğamı necə edir? O tikililer ayrı görünmür. Yani ki simfonik janrdan muğam janrı. Veyahut Vaqifin çaldığı ifa elədiyi mesela caz muğamlarda. Yani onu ne təhər deyirdim ki, necə icra edirsən. Esas babudur. Siz köhnə Bakılı kimi Bakının hansı yerlerini, hansı binalarını, hansı küçələrini daha çox xoşlayırsınız? Hara sizin için daha doğmadır? Mən bir dənə doğma yerim var, o da İçəri şəhərdir. Çünki mən bütün nesilliyicə, kötüyücə, hamısı bizim Mansurovla hamısı İçəri şəhərdən çıxıblar. Yəni ki, ən qədim nesillərdən biridir Mansurovlar. Yəni ki, bizim hamımızın həyatımız buradan gəlib keçib. Mənim üçün ən doğma yer İçəri şəhərdir. Doğma, sizin üçün doğma olan yeri bildik. Bəs memarlıq baxımından hansı bina sizin daha çox xoşunuza gəlir? İstər köhnə binalar olsun, istərsə də yeni, müasir binalar. Dom Sovet adlı bir bina var, hökumət evi. Mən həmişə baxıram, həmişə o binama əvvəla bütün uşaqlar keçib həmişə bu paradlar olurdu. Həmişə o bina, o hökumət evinin qarşısından gəlib keçərdi. Orada bir bayramdı o vaxtlar. Sonra bir gün bəri oldu ki, mən əskərliyi vaxtı hərbi orkestrində çalırdım və mən iki il orada deməli hərbi paradlarda orkestrin tərkibində dayanmışdım hərbi hökumət evinin qabağında və deməli orkestrin tərkibində çalırdım orada trombonda. Və həmişə də baxırdım bu binaya doğrudan mən rezitardım. Doğrudan Bakıda həm Bakıya aiddir, həm də Bakıya aiddir. Amma ki, mən deyərdim, necə qız qalası, həmin o hökumət evi də mən deyərdim, Bakının simvollarından biridir. Yəni, əgər qız qalası qədim simvoldursa Bakının, mən deyərdim ki, qədimdən sonra gələn müasir simvol deyərdim ki, Bakının həmin bu hökumət evi idi. Bugün memarlığın və musiqinin vəhdətindən danışdıq. Bugün Azərbaycanın və muğamın vəhdətindən danışdıq. Nə qədər ki Azərbaycan var, muğam olacaq. Nə qədər ki muğam var, Azərbaycan olacaq. Və nə qədər ki bu vəhdət var, özünə məxsusluğu ilə seçilən Azərbaycan memarlığı olacaq. Arxitektə baxdınız.